Biz aldı bilen Avrupa Xitay münasibetleri doğrusu da nicat durgan kırındışımızga bir sual olan başlayımız. Selamun aleyküm Nicat. Yakında Avrupa Birliği'nin ki European Parliament yani Avrupa Parlamenti ve şundakla Avrupa'daki birkaç devletle parlamentosu da Şarkı Türkistan meselesini tılga iliş bir küçülük endişe şeklinde bulup geldi. Bulup mu parlamentlarda buluvatkan erkek kırgıncılık ne? Erkek kırgıncılık ve insaniyet karşı cinayetler tunugallıkı. Ve şundakla bu yerdeki nurgulluğun parlament azaları ve şundakla başka tesir küçük boğa ademlerininki katnışı bilen kurulgan Hıttay'ninki tesirge karıştırış bir birliki deyilgan bir şekilde şekillendi. Siz muşun okuladın hazırki Avrupa Hıttay münasibetlerini bulak mı bizninki Şarkı Türkistan'da erkek kırgınçılık resmi kubul kılıngandın tatip bu yerde bulu bakan dinamik özgürlükleri doğruluk azırak şünçü bekliyorum aslında. Rahmet. Aldırılan bir yerde otlağın varlık kıyılındaşlar hemşirle emanlarına hoş vakit harbik olsun. Diyasetçinin ki sualı ve kelsek Avrupa Hıttay münasibetlerde umumi halkara vaziyetinin ki bir nimisli özgürlük bulu vakit o hazır. Elbette bunun için mühim noktaların ikibirisi Avrupa İttifakı ile Hıtay'ın ki oturuzki münasibetle. Elbette bunun ki kiski ve taşki amılları ve özgürlüğünün ki. Bunun karıştırmanın çikisinin ki oturuzda bir münasibet var. Buna bir birisinin kandak tonuydu. Mesela Avrupa İttifakı olsa Amerika ile boğan rakiplik münasibeti de üçten seçti. Avrupa İttifakı'nı kullanılması mühim amılda paraydı ve bunun ki en çok ikisi birbirisindeki ticari münasebeti var. Onun için köplüken meblağlar, sinirlik, teknoloji, kıymet kararış, insan hakları bu noktalarda emkarlaşış ve gerçeğinin bozsun mu bunun okşuş. Okşumaydıgan noktalardan bunların kıymet kararışları tipişken şu sebepten Şerif Türkistan meselesine bir yerdeki ilk kırgıncılığı Avrupa İttifakı'dan çıkan karar var dediğinde. Onun için hava, muhit, klimat meseleleri de bunların özüne hemkarlaşan bir meseleler var. Çünkü bu rayon alıkan, tüplak alıkan bir meseleler var başka. Bunun okşuş kişisellik, şahsi insanların human security deyilgan noktalar cihetin hemkarlaşan bir noktalar. Hem de Avrupa İttifakı'nın ki dekretini ve bunların ticari ve hafifsizlik menfaatine Tiyivatkan Hıtay'ın iki içki noktası var. Birisi Asya Pasifik rayonu. Bu yerde Avrupa bu yerde dünyanın ticari kimisi 70% bir yerine ödülen rayon. Yani bu Avrupa İttifakı için meyli hafifsizlik, meyli ticaret, meyli bayılık noktası bu en mühim bu rayon. Hıtay'ın bu yerde kemen içki siması. Siyasetinin bu yerde güçlenişi, işbirişi bu Avrupa İttifakı'nı bu rayonla dikkat itibarını tekim verişken ve Hıtay'ın bir yerde Hıtay'a kritik kılıyış tekimi kandak kılıp buna cevap kaydırgan noktalarda yeni özgür işler bulundu. Bunun misali Avrupa İttifakı'daki nurgunluğun devletle Hindu-Pasifik stratejisini ilan kılıp Hıtay'ın güçlengen tehdidi kandak cevap verişini ilan kılını gördük. Ama yeni bir nokta bu Arktik rayonu, şimalımız okuyanın ki bu dünyanın ki yapılıp kalan bir naiti kıymetli bayılıkka, yer altı bayılıkla ilgi ve kendisi dünyanın ticari ve jeopolitik adetki özgürlükçü sebep olan bir rayon. Bunun da Hıtay ve Rusya ile emkarlaşan asası da bir yeri naiti tez sürette bir yeri kengiyiş, asasını seriyiş. Bunlar kılıvatı da bu Avrupa İttifakı'daki bir netice devlete bir yeri erza, şimalımız okuyan Eşit nimisinin ki azalının kuşu Kanada ve Amerika'nın var. Bu noktada burun bir vasıta Hıtay ve Avrupa İttifakı'nın bir tüprak meselesinde bir vasıta tokunuşu nimkımı kalması hazır. Bir vasıta bulanın ki deniz ve bu yerdeki etrafındaki bayılıklar noktasının bir özara iş bir vatan bir ziyaretinin noktası kırgenlikini görüyoruz. Anakin bulanın münasibeti elbette işkisinin ki zemininin işkisinin teritoriyası içi de bulubatkan malum sebepler var. Mesela Avrupa ve Hıtay'ın içindeki iktisadi turgulluk, iktisatının ki astırışı, terakiyatının ki, ikincisi enerji krizisi. Bulup mu bu Avrupa, Rusya'dan gazını import kılışını keskendikin bu iğri enerji krizisi düş geldi. Bu sebepten
Xitay Rusiyadan alğan bəzi qazlarını, baylıqlarını Avropağa satqan bəzi nəsələrini götürüb, yəni bir həmkarlıq şəkilləndi. Şununla birgə yeni enerjiyə ötüş bir dövrünü görüb atırıq, yəni elektronluq enerji. Bunun da bu nöqtədən də Xitay bu qiymətli materiallara, az görülən materiallara yə bu əmdə Avropa İttifaqını Xitayğa beqində qıb qoyulğan bir əndişi var. Bunun qarşısında Avropa İttifaqı mı yeni tədbirlərini eləşqə qədəm qoyub atdı. Ona ki, işkilisin ki, rayonada iş verib atqan millətçilik hərəkəti, məyli Xitayda olsun, məyli Avropa İttifaqında olsun, iş verib atqan bu nəsə, bu qatı qol bir siyasətini özün tüpürüqda başqa dövlətlərinin ki, bir məbləq siləş, bir yerdəki ərkin nimqılışıq, bara-bara çəkiləş yakımısı, çizgiləş xarəkdir ki, bəzi siyasətlərinin qədəmlərini başlatıdır. Anadın ki, Xitay tərəfdən bolsa, bu Xitayla bəzi sənayətlərgə dövlət nimisinə yardım verilən siyasətdir. Bunun nəticəsində işlər çıxırılğan materiallar və nəsələr əzəm bir baxada işlər çıxırıldı. Əndi bunun ki, eksport qınışı başqa dövlətlərlə qanda bu bazar baxasıdır özələ Xitayın emirləri malları əzəm qıçıdır və Xitay bu yerlik dövlətlərinin ki, mallarını bir üstünlük erişib, tisletiliş bir nəsələyə peyda oldu. Ondan ki, Avropa İttifaqımı bunun da paralel aldı. Xitayının Avropağa saldığı məbləqlərini təşkiliş bir nəsə var. Bunu mu qılıb atıdı? Demək ki, çoxdan da bu içki, bunların vəziyyətinin özgürüşdəki mühim amıllar, taşqi amıllar var. Bulub mu 2021 Rusiyanın ki, Ukraynağa bir girişi ilə bu yerdə bir dünyanın ümumi geopolitikası özgərdi. Bu noktada Avropa İttifaqı əlbəttə Ukraynağa verib atqan maddi, mənəvi, insani yardımlarını gördük. Paralel halda Xitay bununla bitirib durub atqan halətdə Rusiyanı astırıbdı. Texnologiya, pul, diplomatiya, siyasi cəhətdə qullanıb atqanlığını görüb atdımız. Əndi bunun nimisdə bəzi qorallarını, içki nimilik işlətdiyi olan qorallarının bəzi deyilən nöqtü var. Amma Avropa İttifaqımı bunu izcil Xitayğa besim qılıb, bu məsələdə bir kilişdirgüç rol oynayışını davatıdır, amma bu kilişəmək atan bir məsələ. Yəni, Avropanı, Xitayını başqa bir gözüdən tunuşqa səbəb olub atan bir amıl oldu. Anan ki, yəni bir taşqı amıl, Transatlantik İttifaq, yəni Avropa olan Amerikanın ki, əmkarlıqı. Bu noktada bu şəkək küşünün ki, Xitayğa qarşı oxşamağın tunuşu var. Xitayğa epirilən siyasət, Xitay təhdidik ortaq olsun mu, Xitayının ki, epirilən siyasətlərdə fərq var. Bu bir nöqtə, bu mu taşqı bir amil. Anonikin Avropa İttifaqının ki, özünün ki, öz aldığı müstəqil bir hərəkət qılış, avtonomiyasını fayda qılışı. Xitayının ki, alətdə o köp qərəbləmilik dünya yarışı nimisi bilən, Xitayının yetəkçi küçü nimisini fayda qılış deyilən nimbahin, çayın hegemoni. Bu nöqtələrin o taşqı cəhətdə fayda qılış olan nöqtələr. Anonikin Xitay və Avropanın ki, məyli Afrika, məyli Otur Şərq, Latinimisi, Anadolu'nun Şərq-Cənub Asiyalardaki küçü işi mi? Bu çikini, küçünü özələ bir-birisi münasibətini yirikləşdirib atqan bir yallıqını görəliyimiz. Həm də, axırda bir nöqtə var, Şərq Türkistanlıqlar nimişkiniz gerek deyilən bir nöqtə var. Şərq Türkistanlıqlar əlbəttə, Avropa İttifaqı bu zamanı da izcil insan haqları nöqtəsindən bu nəsini düşəndirib və Şərq Türkistanlıqlar bu yəni ki, siyasi diplomatik güçlərdən bizim peydaqımız bir nöqtəyə gəlir. Əlbəttə bunu kiliş verib, davamdır. Amma bunun üçün ki, yıldız bir nöqtə var. Bu, bolsun mu, Şərq Türkistan məsələsi, bir territoriya məsələsi, bunun ki, yıldız amili, bu besbilinqan tıfıraq bu başqa, bu yerdə kilib çıxıb atıqan zulüm, qırğınçılıq, hər xil məsələlərini görüb atırız. Bunu qoyuş gerek və şunun olan bir gəl, bu, Xitayının ki, işki məsələsi və terörü imkan məsələsi deyən, bu nimisi örüldü deyilir ama nimi. İkinci bir nokta, anadakin izcil türde Xitay'ınki irki kırgınçılık nimisini epeyir vatkanlıkını ve Avrupa İttifakı da ödetildin. Tol nimkır itiraf kılış ve bunu bedetledi ki kırgınçılık konvörsiyonu asasen gerekli olan tedbirlerin ilişini talep kılış gerek. Üçüncü nokta, elbette Şerif Türkistan'ınki ilgili hukukunun halkıra kanunda bununki əxlaq tərəfləri var. Bu doğrusu Rüqiyyət Turduşxanın bir kitabı yazdı. Ayət yaxşı. Bunun işlətilən bizə kerak olan xalqara qanun nöqtəsindən çıxıb durub, bu yerdəki siyasi və güclərininki Şərq Türkistan məsələsini, Şərq Türkistan territoriyasını, besbilinqan territoriya
ve halkının besbelenen ulus deyilgan bir tonuş şeklini payda kılış arqılıq kerekli bolgan barlıq vasta nemelerden müstakillikni erişini yol nemesini yeni yollarını payda kılış. Akhırkı noktada elbette Şarkı Türkistan'ın besbelenen nemesini etirap kılışan nekin halkıra küşlerinden ki himayesi ve qoğudışı astı kılış arqılıq Şarkı Türkistan'daki müstemlikin üstü tüş deyilgan bu şu şekillerde bir hareket olsa deyilgan nemesini. Bunun nemesini.